bir de inşallah cemiyette bile bir sual var da elmer yer. Elmer yer. Aydın mı? Adeten görsen o kardeşler de görsen bazen zevkliyden özümüze de istedik. Düşürük meryem şeylere. Allah ne diyelim ki de şimdi elmer yer. Aydınlar. Orada insan neyine verir inşallah ki hem o valiyle hepsi kesin, hepsi kesin. Elmer yer yok, Allah ne diyelim ki de. Aydınlar. Tabii ki el ne diyer, yani adetimizde bu cürdü, eğer onu əksine geçsək ne olar? Burada iki hal var. Birinci hal odur ki, həmin adet ənlər şəriyyətə uyğundur və yaxud da şəriyyətə zid deyil. Tabii ki o halda adet ənləyə əməl olunar. Aydındır. Əgər adet ənəmiz elin adeti şəriyyətə uyğunsa və yaxud da şəriyyətə zidd deyilsə, ona əməl olunar. Nəinki əməl olunar? Hətta qayda var. Əl-ədə muhakkəmə, adətlər hökum kəsicidir. Əgər şəriyyətə zidd deyilsə, adətlər hökum kəsir. Yəni, müəyyən məsələlərdə hökum vermək üçün adətə qayıdılır. Əgər açıq aydın Quranda dəlil, sübut yoxdursa, və həmin adətlər də Quran və sünnəyə zidd deyilsə, adətə qaytarırıq məsələləri. Lakin adətlər əgər Quran və sünnəyə ziddirsə, təbii ki, mütləq Quran sünnəyə əməl etmək lazımdır və insanların qınağından deyil, lakin Allah subhanahu taaladan qorxmaq lazımdır. Və Rəbbimiz nə deyir düşünmək lazımdır. Və bil ki, o etdiyin asilik kiçik də olsa, böyük də olsa, aləmlərin Rəbbinə, sənin yaradıcıva olan asilikdir. Və düşün ki, filankəs nə deyər və yaxud da el, cəmaat nə deyər deyə bir asilik etdin və həmin asiliyin üzərində öldün. Düşün həmin an onu. Rəbbi və asiliklə ölürsən və onun qarşısına gedirsən insanların qınağını düşünərək. Və o deməkdir ki, həmin əməlində insan Rəbbinə ixlaslı deyil, lakin həmin əməlində riyakardır. Həmin əməlində elə cəmaata riya edir, onlara görk edir, lakin Rəbbini düşünmür, Rəbbinin razılığını düşünmür, ona ixlaslı deyil həmin əməlində. Ona görə gərək insan özünü bu mövzuda islah eləsin. Təbii ki, bu cür məsələlərdə də İnsanları haqqa dəvət etmək lazımdır. İnsanları haqqa dəvət etmək lazımdır. Başa salmaq lazım, gözəl şəkildə öyrətmək lazımdır. Yəni birbaşa hərdən ki, sənin üzərində birinci vacib olan Allaha asi olmaqdır, amma eyni vaxtda da cəmaatı gözəl şəkildə, gözəl tərzdə başa salmaq, gözəl tərzdə haqqa dəvət etmək. Aydındır?